kahramanı vardır şanlı vatanın. Senden ötürü can vermeye cümle hazırız. Senden ötürü kan düşmeye cümle kalırız. Üç renkli bayrağınla mensup yaşa. Üç renkli bayrağınla mensup yaşa. Minlerle can kurban oldu sinem her beni. Hukukundan keçemezse her bir kahraman oldu. Sen alarsan Gülistan, sana her an can kurban, sana bin bir mehabbet, sinemde tutmuş nişan, namusunu hissetmeye. Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin və Xəzər İntellektual Gənclər Klubunun birgə təşkilatçılığı ilə Vətən Müharibəsi Şəhidi Gizir Ziyadxan Muradovun əziz xatirəsinə həsr olunmuş Nə, Harda, Nə Zaman adlı intellektual onlayn yarışmanın qalibləri mükafatlandırılıb. Qeyd edək ki, Ziyad Muradov oktyabrın 22-sində Hadrut istiqamətində gedən qızğın döyüşlərdə qəhrəmancasına şəhid olub. Tədbirdə şəhidin ailə üzvləri də iştirak edib, yarışmanın qaliblərinə diplom və medalları şəhidin atası Muradxan Muradov təqdim edib. Bu günləri Bakı Şəhər Gənclər İdman Baş İdarəsində Baş İdarənin və Xəzər İntellektual Oyunlarının klubunun birgə təşkilatçılığı ilə şəhidimiz Ziyad Muradovun xatirəsinə həsr olunmuş Nə Harda Nə Zaman intellektual yarışmanın qaliblərinin mükafatlandırılması oldu. Bu yarış aprel ayında start götürmüşdür. 138 nəfərin iştirakı ilə 23 komandanın qatıldığı yarış hərbi vətənpərvərlik, Azərbaycan tarixi, vətən müharibəsi, ölkəmizin milli dəyərləri və s. mövzuları özündə əhatə edən suallardan ibarət olmuşdur. Qalib komandalarımız Gəncə və Şəki şəhərindən olan komandalarımız bir baş idarədə təltif olunmuşdur. Təltifi şəhidimizin atası şəxsən özü təqdim etmişdir və şəhidimizin atasının təqdim etdiyi medal və diplomlar xüsusi olaraq qalib və mükafatçılar arasında xüsusilə dəyərləndirilmişdir. Bu kimi tədbirlər bundan sonra da baş idarə tərəfindən davamlı şəkildə həyata keçiriləcək və biz çalışırıq ki, pandemiya dövrünün icazə verdiyi operativ qərargahın şərtlərini nəzərə alaraq öz işimizi şəhidlərimizin xatirəsinə bundan sonra da keçirilən istər intellektual yarışları, istər gənclərlə bağlı tədbirlər, istər idman tədbirləri vasitəsilə davamlı şəkildə edək və şəhid ailə üzvlərinin iştirakı ilə onları qaliblərini mükafatlandıraq. Eyni zamanda şəhid ailəsinə yarışın təşkilatçıları adından xatirə diplomu təqdim edilmiş, şəhidin övladına isə paytaxtımızda keçiriləcək Avropa oyunlarının 1/4 oyununun oyunlarına biletlər təqdim olunmuşdur ki, o da öz gözləri ilə Azərbaycanımızın bugün qüdrətini, gücünü və ölkəmizdə keçirilən beynəlxalq yarışlarda xüsusi yer tutan yerlərdə əyləşərək özü canlı şahidlik etsin bu tədbirə və cəmiyyətimiz, ölkəmizə gələcək qonaqlarımız da şəhid övladlarına, şəhid ailələrinə dövlətin verdiyi qayğını bir daha öz gözləri ilə görmüş olsun. Şəhidimizin oğlu üzvləri, əziz gənclərimiz, qısa danışacağım, məlumat vermək istəyirəm ki, son aylar, Bakı Şəhər Gənclərinin başqələsi, o cümlədən montabilisində olan Bakının Mühür Rəyən Gənclər və İdman Bərabəri bütün işlərini, bütün tədbirlərini Vətən Müharibəsi, eləcə də Azərbaycan Ərazi Bütövlü uğrunda şəhid olmuş insanların bəzi xatirəsini həsr edir. Və hər kəsin zəhməti keçən insanlara təşəkkür edirəm. Vətənimiz sağ olsun. Mənim İlham çox vətənpərvər idi. O vətənim də uğrunda döyüş edir. Və
hərbçiliyi seçmişdi. Bu həmişə Ali Baş Komandan bu əmri verəcəyini gözlədi. Bu da belə oldu, torpaqlarımız azad oldu. Sağ olun, təşəkkür edirik hər kəsə. Bu qədər danışalım. Çox sağ olun, təşəkkür sizlərə düşür. Bizlərin bu borcudur və bu bundan sonra da belə olacaq. Bizim üçün sizlə bərabər olmaq şərəfdir. Onlayn turnirdə Şəki və Gəncə şəhərindən hər komandada 6 nəfər olmaqla 23 komanda iştirak edib. Sonda şəhidin ailəsinə Gənclər və İdman Baş İdarəsinin rəisi Raqif Abbasov tərəfindən Azərbaycan bayrağı hədiyyə edilib. Kəmalə Təyyarqızı, Müqabil Bəbirxanov, Səs TV.